بسم الله الرحمن الرحيم مثل الذين ينفقون أموالهم في سبيل الله كمثل حبة بو الله مطال انفاق و الله يولون دا كمي لماخ يخصول لرا التطمخ أتر Belirsizci indiki dünyada və hətta keçmiş yaşayışlarda da təbəqətin yaranması, fasilələrçi insanların həyatında var idi, çoxlu içtümai, iqtisadi problemlərə səbəb idi və cəmiyyətə sağlam yaşamaqdan mane idi. Bəzilər o qədər varlılar idi ki, varlılarıdı ki bacarmırlar, nəcür yaşasınlar, nəcür xəstələsinlər. Bəziləri o qədər yoxlarıdı ki, hətta ibtidai lazımlarına da, ibtidai vəsaitlərinə də imkanları yoxdur. Bu fasilə çoxlu problemlərə, çoxlu içtümada təhlükələrə, ziyanlara səbəbdir. İslamına neçə cəhətdən həll yol göstəribdi. Bir budur ki, bəzi iqtisadi məsələlər ki, zahirdə qazanmaqdı, Quran onları və İslam onları haram elibdi. Faiz haram elibdi. Qumar haram elibdi. Və bisra belənçi bir, bir haram yolla qazanmaqları İslam haram elibdi. Və dibdarlar olmaz. Bu yollarla qazanmayın. Faizlə qazanmayın. Digər cəhətdən İslam e, bir sıra vergilər alıbdı, xums, zakat. Bunlardan fuqaraoya, yoxsullara yetişmək üçün. 3-cü cəhətdən vacib olaraq yox, tövsiyə olaraq və təşviq olaraq, həvsləndirmək olaraq insanlara borc verməyə başqalarına, əllərindən tutmaq, hacətlərini kömək eləmək, bunları da təşviq edibdi və buyurubdur. Çibularla tabaqat fəsiləsi biraz azalsın və insanlar içə yoxsuldular onlar da biraz ehtiyaclarına yetişsinlər. Bu ayə olardan biridir ki, vuru ki o adamlarca öz mallarını Allah yolunda infaq elirlər, kömək elirlər Allah yolunda. Fi sabilillah da məqsəd burda cihad deyil fəqət. Çün ayə bundan buyana müstəqil olaraq bir ayrı mövzuya giribdi. O mövzu da ibarətdir yoxsullara kömək eləməkdən, Allah yolunda xeyriyyətçilikdən. Bu ümumi e, mənanadadır. Allah yolunda öz mallarını infaq edirlər, istər Allah yolunda cihad o bir nümunəsidir və yoxsullara, casıplara, çimsəsizlərə kömək edirlər. Buların məsəli nədir? Allahutaala buyurur: "Bu adamların məsəli kə məsəli habbətədir." Bir dənə məsələdəçi, bir dənə vaxti yerdə açsın, çevrilər olar 700 dənə. Ən bətət səbə asmə snabələ 7 dənə xuşa olar, 7 dənə salxam salğam olar, saxlaq 7 bəxşid. 7 e, salon xuşa olar və hər bu xuşada 100 dənə olar. 7 100 dəniyə bərabərdir. Yəni bir insan inci ki Allah yolunda bu insan çöməyədesə, bu Allah yolunda çöməyəlsə bu insanın özü 700 qət böyüyər. Maraqlıdır ayə demir əməli 700 qət böyüyər ki bəzi ayələrdə öcürdür. Bəzi ayələrdə buru cin bir iş işləyirsə 10 qət, kim bir işləyirsə 700 qət. Ayə öcür demir. Ayə buyruqu için Bu adamın özünün məsələdir. Özü 700 qəd inkişaf eliyər, özü 700 qəd böyüyər. Vallahi və zayfulə men yaşa. Allah chimə istəsə bunda neçə qəd böyüdər. Bu neçə qəd artırar. Vallahu vasun alim. Allah həm məhdud dey sərhətli dey, belə deyci binə 700 qəd böysə, ruhunu 700 qəd əzəmətləndirsə, anbarından azalar. Allah vasid genişdir, sonsuzdur, sonsuz çamala malicdir və alim və bilir çimin salahiyyəti nə qədərdir. Baş bu ayədə Allah mutal yağçadamı oxşadır. Nə yağçadamın əməlini, yağçadamın özünü oxşadır bir dənəyə. Deyir sən bir dənəsən istedad dil çalışın var, istedadım var inkişaf eləyəsən hətta 100 qəd, hətta ondan yuxarı. Пас xeyirşür, o xeyirş Allah yolunda infaq eləməklə özün 700 qəd böyəsən və özün 700 qəd inkişaf eləyəsən. Amma ya Allah yolunda infaqın şəraiti var də və bu bəsə ayə o şəraiti zahir edirə. O şəraiti budur ki, insan minnət vurmir işi görəndən sonra. Yoqsu da çöməy eləyəndən sonra ona minnət vurmir yəni sən mən sənə çöməy eləmişəm. Əziyyət nə səbəb olmuyor? Əziyyət olur şey minnət vurmur, amma həmişə xatırladır. Minnət qəsdilən yox. O da əziyyət olur e, bu xatırlatmaqdan. Qurur ellazina yunfegun amvalahum fi sabilillah. Olaş Allah üçün də çöməy edinlər. Sonma layut be unma anfegu. Allah üçün də çöməy eləyəndən sonra daha çöməy elədilər bu kömək eliyəndən sonra ardıcıl bunu gətirmirlər mənlə. Minnət vurmağa ardıcıl gətirmirlər. Vəla azən azıət verməyə başqalarına azıət verməyə, yoxsula kömək eləmişsən sonra əziyyət verirsən biləsində. Onları gətirmirlər danınca. Əməlləri salibdi. Bəzən insan birini görər axıracanda aparanmaz. Vedrə ilə su gətirər bulaqdan, bəli ortada bu vedrəni calıyar. Deyir, yo, bunlar infaq eliyiblər, bunlar Allah yolunda çöməy eliyiblər, ardıcanda xarablamayıblar, minnət vurmayıblar, əziyyət vurma ilə əməllərini heç eləməyiblər. Buru, onda bunların lahum əcruhum min rabbihim. Bunların əcri Allah yanındadır. Bir şey də Allah yanında olsa heç vaxt aradan getməz. Ma in dəllah yebqa Allahü Teâlâ bu buların əzri öz yanlarında da dərci qutulsun. Allah yanlarındadır. Bu baqi qalar aradan getməz. Və əzrühüm bu bular işlərinin əzridir. Və marağlıdır. Əzri deyir. Yəni lə bir Allahdan əz -al verəyisən. Allah haş gördün. Allah əzr verdi, zəhmət haqqı verdi. Və la xovfun alayhim və la hum yahzanun. Bular nə qorxarlar, nə qorxu var bulara, nə yahzanun və nə İnsan gələcəkdən mümkündü qorxa, kibidəm qallam, alboş qallam. Keçmişdə mümkündü mən bu işi gördüm peşman olam. Adam bəzən bir iş görər, sonra peşman olar. Deyib bu savab işə, bu xeyirəmə nə gələcağında qorxu var, nə keçmişində narahatçılıq var ki, niyə bu işi gördüm, sabah peşman olasan? İnsan cərəh birişi süreci, nə gələcəkdən nə gərən ola, nə keçmişdən nisbət narahandır vurur. Bular belədir. Davamında vurur ki, qol, bəzən insanın pulu yoxdur, imkanatı yoxdur, çətinliyi var. Deyir, onda da ədəbsizcəsinə yoxsuda qolma, öz qapınla qolun məruf. Gözəl söz danışmaqla və məğfirətün, aflamax, mümkündür birinin ehtiyacı var. Ehtiyacı olmağa görə psixoloji cəhətdən çatınçı çatır bəzi çalmələr işlədir, insana çobut sözlər işlədir. İnsan bu halətdə görək səbr eləyə, görək dözə, həm gözəl danışmaq, həm səbr eləmək onun çobut danışmagına, onun haləti çatınlı halətdədir, işləri həll olmur yemaqna çörək tapanmır, yemaqna işmaqna pul tapanmır, narahattır. Narahatçılığından mümkündür bir sıra sözlər deyrə. Buruçi insan gözəl danışa, 1. səbrilə onun danışığına 2. bu xeyr on. Bu gözəldir, bu üstündir. Min sadəqətin yətbə oha azən. O sadəqdən ç dalınca əziyyətlər, dalınca minnət vurma var bu gözəl söz ondan yaxşıdır. Ruhunu, obrusunu qorumaq, mənəvi sərmayəsini qorumaq bundan yaxşıdır ki, maddi sərmayə verəsən beləsinə, lakin minnət də vurasan. Vallahu ganiyyun halim. Allah qanidir. Allah hamuza ehtiyacınızı ödəyir, eyni halda da halimdir, səbr eliyəndə sizin naçınız lazı Allah Dünyada çörayzı cəzmiyipti. Dünyada sizin naşöçrülüyünüzə görə sizə bir nöyləmibdi. Nəfsə səhmi asuz. Vallahu qaniyyun halim. Allah sabr eliyən ehtiyatsuzdi. Ya ayyuhal lazina amanu la tuttub sadakatkum bil menn ve l azab. Bu ayədə göstəriş verir möminlərə. Qur savabışırsız savab işşinizi batilə ləmin. İnsan bəzən bir gözəl iş görür, dalınca bir pis iş görür, o gözəl işini heç eləyər. Çi buna ehbat deyirlər termində. Ehbatlardan nümunələrindən biri bu ayədə. Çi burur sadəqə verisən, sadəqə verəndən sonra bu gözəliş savab iş minnət fərməklən əziyyət fərməklən o savabınız batil elirsən. Deyir la təklə bu batil eləmir sadəqət. Gəl sadəqələri belənc. Sora bidən Allahutaal misal verir. Bu şeyi bilirsiniz bunun məsəli nədir? İnsan bir daşın üstündə, üzərində daşın möhkəm bir daşdır, üzərində bir torpaq ola. O torpağın üstündə bizzatlar bitə. Vaxtı bir zaddar bitibdi, Bir yağış yağsa nə mənə daşın üzərində torpaq var o bitmiş bitcilərdən var hamısı aradan gedər qalar daş deyir işsiz də bəzən beləncidir bəzən bir sədəqəli verirsiniz allah yonda bir xeyir istəyirsiniz o torpaqda bit bitən bitciyə bənzirə tun içəri bəhtdi hələ qəlbizdə yumşaqlıq yoxdur daşdır qəlbiz Ona görə bu faqat qalır üzdə yağış da yağanda bir hadisə də gələndə o hadisələrdən biri minnət vurmaqdır, hadisələrdən biri əziyyət verməkdir. Nə mənə iş görmüsüz? Hamısı üzdədir, hamısı da aradan gedər. Bu nur çichəl ləziyun feqo maləhu ria'an nas. Misli o adam çin infaq elyər riyaçarlığı üçün. Minnət vurmaq, əziyyət vermək o yoxsula misli buda televizor qeyr-əllaha işləyirsən cəmata göstərmək üçün bir iş görürsən bunlar və Allaha imanın yoxdur qiyamətə imanın yoxdur bunun məsəli kəsəffan uddaşa bənziri əleyhə torab ud daşın üzərində torpaq var fə əsabehu vabelun bu daşın üzərində torpaq bu yağış buna toxunandan sonra fətərəkuhu saldan tamaman torpaqçı dər saf daş olar e, torpaqdan boş bitkidən boş ç layiq dirun ala şeyin ma kasbu ta nə gazanmışdış binəda altabbas hamısı alından çıxar bunu ç belanço dar insan allah üçün iş yörməsə minnət vırmaq üçün iş yörsə əziyyət vermək üçün iş yörsə vallahu layehdil gumul kafirin allah kafir cəmaate məqsədə çatdırmaz bu yetişməz məqsədinə istirdə bu işinə cəmaət özünü göstərsin. İş qutular təbi ki yerdə e, görsənər əl açılar bilinər. Amma müqabilində onlarca Allaha görə infaq edirlər. Allahı xatir yoxsula kömək edirlər. Buların məsəli bir söz nədir? Və məsəlülləzîna yunfiqûna amwâlahum ibtiqâ' marzâtillâh. Allaha görə kömək edənlər və təsbît həm minənfusəm. Bu xatirə çöməylərçi içərlərindəki iman möhkəmləşsin, azamətlənsinlər, insani dəyərlər içərlərində möhkəmləşsin. Diqqətə layiqdir çi? İnsan bəzən kömək elyər. Bu xatirəçi çasbun o diləncənin şerrindən qutulsun. Diliri, istiri cəmaətinin içində bir şey verəcəsin. Bu yox. Amma öz ürəyindəki İnsani dəyər, çi insanların qayğısında olmaq, insanların ehtiyaclarında fikirləşmək. Bu içərini istəyir möhkəmləsin, insanpərverlığını istəyir möhkəmləsin. Allaha görə və insanpərverlik hissini möhkəmlətmək üçün iş yürsə, bunun məsəli çəmaşlı cənnətin be rəb vətən. Bunun məsəli bir bağa oxşuyur. Bu bağ darın yuxarısındadır. Burada əsahəbə vabelun. Bu yağış özdə çox yağışları əsirmən nurdacı var. Torpaqda ticaraiti düzdü. Sel də parmaz bunu D yuxarıdadır. Burada fəatət o küləha zəifəydir iki qat meyvə verər. Hətta əgər yağışda yağmasa, nəsim yağışları, nəsim möhkəm yağışlarda olmasa, çün yuxarıdadılar. Nəsim yağışları bunlara bəsdir. Vallahi bima təamulun basir. Allah sizin aməllərinizə acahdir. Nə iş görürsüz bilir. Bəs insan əgər sədaqə versə, Allah üçün, insani dəyər olaraq sədaqə versə, bu sədaqə özünü də möhkəmlədər özünü də ucaldar və bu qalar biləsinə. Amma o sədaqəyi ç verir cəmaata riyad üçün. 1. Sədaqəyi ç verir minnət dalınca olur. 2. Sədaqəyi ç verir dalınca əziyyət vermək olur insanlara çasıba. 3. Bu mərhələlərdə əməl alından kamilan çıxar qazandığı o torpağa bənziyər beh daşın üzərində çil yələssə, küləyəssə, yağış yağsa o torpaqlar hamısı gedəcək, özünün qəlbi daş qalbi qalacaqdı. Assalamu alaykum və rahmetullah və bərəkatu.